بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، ilk öncə evlənən qardaşımızı, bəyimizi təbrik edirik. Allah subhanahu wa ta'ala onun bu izdivacına bərəkət versin. Barakallahu lək və barəkə aleyk və cəma'a bəyyəkuma fi xeyr. Və dua edirik ki, Allah azə və kəllə onun zürriyyətini özünə itayət edən müttəqi bir zürriyyət halına gətirsin. Allah subhanahu wa ta'ala ona gözünün nuru olacaq, salih zürriyyət bəxş etsin. Həqiqətən də bu evlilik Allah azə və cəllənin dinində əmr etdiyi əmirlərdən birisidir. Çünki evlilik elə bir şeydir ki, bizi yaradan Allah bizim fitrətimizə o ehtiyacı qoyub. Çünki yaradan yaradılanın nəyə möhtac olduğunu çox gözəl bilir. Və Allah azə və cəllə göylərdə və yerdə hər şeyi cüt xəlq edib, cüt yaradı. Və buyurur ki, وَلَقَدْ خَلَقْنَا اِنْ كُلِّ شَيْءٍ زَوْجَيْنِ. Allah subhanahu wa buyurur ki, biz hər şeydən cüt yaratdıq. Göylərdə və yerdə hər şeydən cüt yaratdıq. İki-iki. Və Mücahid rahimahullah deyir ki, doğrudan da Allahın yaratdıqları məxluqlara baxanda görürsən ki, Allah subhanahu wa ta'ala hər şeyi cüt yaradır. Gecəsi ilə, gündüzü ilə, ağı ilə, qarası ilə, xeyri ilə, şəri ilə, hər şey belədir. Və insan övladı da belədir. Ya eyyuhannəz, innə xaləqnəkum min zəkarun və unsa. Ey insanlar, biz sizi bir kişidən və qadından xəlq etdik. Allah subhanahu wa insanı belə yaradır. Yəni, kişi və qadın olaraq. Və insanın fitrətində bu evliliyə ehtiyac var. Və həmçinin Allah subhanahu wa bu evlilikdə kişi üçün bir rahatlıq, sükunən, sakinliyi xəlq edir. Buyurur ki, وَالَّذِي خَلَقَكُمْ مِنْ نَفْسٍ وَاحِدًا وَجَعَلَ مِنْهَا زَوْجَهَا لِيَسْكُنَ اِلَيْهَا. O Allah ki, sizi bir nəfsdən xəlq etdi və ondan da öz özəsini. Allah subhanahu wa ta'ala sizi bir nəfsdən xəlq etdi və ondan da öz özəsini yaratdı ki, onda sakinliyi, rahatlıq tapsın deyə. Yəni, evlilikdə insan üçün ruhi, cismi bir rahatlıq var. O evlilikdə olan məqsədlərdən birisidir. Və həmçinin bayaq qardaşımızın qeyd elədiyi kimi, evlilik həmçinin kişinin dinini qoruması üçün əsas vəsilələrdən birisidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, وَإِذَا تَزَوَّجَ الْعَبْدُ فَقَدْ اسْتَكْمَلَ الْحِسَّةَ الدِّينَ فَلْيَتَّقِ اللَّهَ فِي النِّصْفِ الْبَاقِي. Qul evləndikdə sanki öz dininin yarısını tamamlamış olur. Qul evlənəndə, kişi evlənəndə sanki öz dininin yarısını tamamlamış olur bu evliliklə. Və dininin digər yarısında da Allahdan qorxsun. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm gənclərə evliliyi tövsiyə edərkən buyurur ki, ey gənclər toplumu, sizlərdən gücü sıxan qoy evlənsin. Çünki evləri kişinin gözünü aşağı salır və onun ırzını, namusunu qoruyur. Yəni, insanın həm qadın və həm kişi olaraq dininin qorunması üçün, imanının qorunması üçün vəsilələrdən birisi də budur. Həmsinin evləri nəslin qorunması üçün də bir səbəbdir.
və bu da İslamın ali uca məqsədlərindən birisidir. Allah subhanahu bu dini göndərib ki, insanların ağlını hifz eləsin, qorusun. Ona görə fikir deyilsən, şərabı haram edin. Həmçin Allah subhanahu bu dini ilə malı qoruyur. Ona görə fikir deyilsən, oğruluğu qadağan edir və ya sələmi qadağan edir. Həmçin Allah subhanahu bu dini ilə nəsilləri də qoruyur. Ona görə zinanı qadağan edir və evliliyi əmr edir. Və evliliyi nəslin qorunması üçün əsas vəsilələrdən birisidir. Allah Azəbə Cəllə buyurur ki, وَاللَّهِ جَعَلَ لَكُمْ مِنْ أَنْفُسِكُمْ أَزْوَاجًا وَجَعَلَ لَكُمْ مِنْ أَزْوَاجِكُمْ بَنِينَ وَحَفَدًا. Və Allah hansı ki, sizin öz nəfslərinizdən sizin üçün zövcələr xəlq etdi. Və o zövcələrdən də sizin üçün övladlar və nəvələr yaratdı. Sizə, yəni, zürriyyət bəxş etdi. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm məşhur hədisində buyurur ki, evlənin, gəncləri evliliyə təşviq edir və deyir ki, mən qiyamət günü sizin sayınızın çoxluğu ilə fəxr edəcəm. Və həmçin bu bütün Peyğəmbərlərin də sünnəti olur. Demək olar ki, bütün Peyğəmbərlər evləniblər. Allah subhanahu taala öz rəsullarını kitabında zikr edərkən buyurur ki, وَلَقَدْ أَرْسَلْنَا رُسُلًا مِنْ قَبْلِكَ وَجَعَلْنَا لَهُمْ أَزْوَاجًا وَذُرِّيَّةً. Biz səndən öncə də peyğəmbərlər göndərdik və onlar üçün zövcələr və zürriyyət yarattıq. Demək olar bütün peyğəmbərlər evləndi. Həmçinin peyğəmbər sallallahu aleyhi və səlləm. Və Allah Rasulü buyurur ki, اَنْنِكَاحُ مِنْ سُنَّةِ فَمَنْ لَمْ يَعْمَلْ بِسُنَّةِ فَرِيْسَ مِنْهِ. Nikah, evliliyi mənim sünnətimdir. Kim mənim sünnətimlə əvvəl etməsə, məndən deyil. Həmçinin müsəlman gələk öz ailəsini də hifz edən, öz əhlini və öz övladlarını Allah və Rasulu istədiyi kimi tərbiyyələndirən. Allah Azəbə Cəllə bizə əmr edir ki, özünüzü və əhlinizi yanacaqı insanlar və daşlar olan cəhənnəm əzabından qoruyun. İnsan nəinki özünü, həmsinin öz əhlini də qorumaqla mükəlləfdir. Nəinki özü Allahın dinini öyrənmək, həmsinin öz əhlinə və öz övladlarına da bunu öyrətməklə mükəlləfdir. Ona görə kişi ailəsində məsuliyyət sahibidir, cavabdehdir. Və kişi öz ailəsində müəllimdir. Öz əhlinə və yoldaşına Allahın dinində öyrədəcək bir müəllimdir. Ona görə müsəlman kişi bu şeydə diqqətli olmalıdır. Elə bilməsin ki, eyni yalnız ona xasdır. Və həmsinin gələk ki, öz əhlinə qarşı xeyri olsun. Allah Azəbə Cəllə buyurur ki, وَعَاشِرُوهُنَّ بِالْمَعْرُوفِ. Öz yoldaşlarınızla yaxşı davranın. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, خَيْرُكُمْ لِأَهْلِ. Sizlərin ən xeyirliniz öz əhlinə qarşı xeyri olandır. Yəni, müsəlman kişinin kişilərin ən xeyirlisi öz əhlinə qarşı xeyri olandır. Ona görə müsəlman kişi gələyib dinini yaşayarkən əmr edici öz ailəsindən başlasın və o gözəl əxlaqı əmr edici öz ailəsinin içində tətbiq etsin Allahın hökmlərini və İslamı öz ailəsində qursun və dua edirəm ki, Allah Azəbə Cəllə bizi eşitib fayda götürən qullarından etsin. Sallallahu ala Muhammedin ve ala alihi ve sahbihi ve sellem. İhlasla.com saytı tərəfindən təqdim olundu.